fikir verirsiniz, yeni mahnını okuyurlar. Bakmayarak ki bugün antagonist tərəflərdilər. Bugün bir-birini regiondan sıxışdırıb çıxarmaq üçün bir-birini öldürməyə belə hazırdırlar. Amma eyni mahnını oxuyurlar. Kimə qarşı? Azərbaycana qarşı. Niyə? Ona görə ki, proseslər o səviyyə, o mərhəliyə gəlib çatıb ki, artıq Qarabağda ya sualı həll olunmaq üzrədir. Yəni, Azərbaycan artıq gizli qapılar arxasında bəyan edib ki, biz artıq terrorçu ünsürlərin, silahlı birləşmələrin Qarabağda varlığına dözə bilmərik. Yəni, ya oradan çıxmalıdırlar, ya da biz özümüz anti-terror əməliyyatı keçirəcək. Bu sual budur. Cavabı Azərbaycandadır. Eyni zamanda həm də Vaşıqtondadır. Bu, həm də Vaşıqton üçün bir imtihandır. Ya Ermənistanı razı salacaqlar, necə ki, bir neçə gün öncə Rusiya belə bir informasiya dövriyyə bıraxdı ki, bəli, güya separatistlərə təzik edirlər. Əgər bu reallıqda da belədirsə, onda buyurun, Ermənistanı inandırın ki, öz qoşunlarını Qarabağdan çıxarır. Bəs Vaşıqtonun təzir gücü varmı? Hazırda oradakı separatçılara doğrudan da təzik eləyə bilərmi? Bilirsiniz, bu məsələnin inandırıcı tərəfi ona görə yoxdur ki, Vaşıqtonun Qarabağdakı separatçılara təsir imkanları sıfıra bərabərdir. Amma Zaxarova dünən təsdiqlədi bu xəbəri. Dedi ki, təəssüflər olsun ki, bu xəbər öz reallığını tapır. Yəni, Birləşmiş Ştatların təsir imkanları var. Bilirsiniz, bu təzik imkanları separatçılara deyil. Separatçılara Ermənistan vasitəsilədir. Məsələ budur. Çünki qoşun silah Ermənistana məxsusdur. Bugün separatçılar daha çox Rusiyaya, yoxsa Ermənistana tabi edilər? Rusiya. Bugün separat rəhbərlikdə duran istənilən bir şəxs Rusiyanın əks kəşfiyyat idarəsinə bağlı olan şəxslər. Bəs o zaman Vaşıqton necə təsir göstərəcək? Ermənistan vasitəsilə. Buyurun, qoşunlarınızı çıxardın. Çünki silah və qoşun kimə məxsusdursa, qərar verəcək tərəf odur. Separatçılar nə edə bilər? Doğrudur, separatçılara ola bilsin ki, bir 5-3 nəfər silahlı terrorçular orada ola bilər. Eyni zamanda Ermənistan hökumətinə tabi olmayan ünsürlər ola bilər. Eyni zamanda heç kim əsir deyil ki, bugün İrana məxsus terrorçular da bugün Qarabağda öz mövcudiyyətini sürdürür. Bu cür hadisələr var, ancaq bunlar böyük qüvvə deyil. Ermənistan öz texnikasını, qoşunlarını Qarabağdan çıxardığı təqdirdə bu məsələ tamamdır. Bundan sonra separat rejim ləğv olunacaq, yəni bu razılaşdırılmış məqama görə. Və yaxud da ki, Azərbaycan bunu bir tərəfli qaydada həyata keçirəcək. Bunun alternativi yoxdur və Vaşıqtonda bu məsələ bir mənalı və qətiyyətli kəskin olaraq qoyulmalıdır. Yoxsa Brüssellər uzanacaq, Vaşıqton da uzanacaq, Brüssel də uzanacaq, növbəti kişinin yolları olacaq. Bu, bizə sərf eləmir və proseslər 2025-ə doğru sürətlə irəliyir və bizim zamanımız yoxdur. Baxın, bugün Rusiyada, Vaşıqtonda, Avropa Birliyidə eyni dildən danışırlar. Bu nəyə göstərir? Demək ki, zaman az qalır.